Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 5'ten çok uşağı olduğuna göre sosyal muavinet alan kadınların sayı 2510, uşağların sayı ise 10.517 nəfərdir. Bu barədə Dövlət Sosial Müdafiə Fondundan bildirilir. Rəsmi məlumata görə 3 və daha çox uşaq dünyaya gətirərək onları 8 yaşına dək tərbiyə etmiş, 57 yaşına çatmış yaşlı şərtlərlə yaşa görə sosial müavinət alan qadınların sayı 67.084 nəfərdir. Qeyd edək ki, 5-dən çox uşağı olan müavinət almaq hüququ Azərbaycan Respublikasının vətəndaşları, Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdə başqa hal nəzərdə tutulmamışdırsa, ölkə ərazisində daimi yaşayan vətəndaşlığı olmayan şəxslər və əcnəbilərə verilir. Bəs 5-dən çox uşağı olan qadınlar necə sosial yardım ala bilər və onun məbləği nə qədərdir? Məsələ ilə bağlı danışan hüquqşünas Turan Abdulzadə referans aza bildirib ki, 5-dən çox uşaq doğub tərbiyə edən qadınlara uşaqların sağ olması şərti ilə bu hüququn yaranmasına səbəb olmuş uşağı 1 yaşına çatdıqda müavinət almaq hüququ olur. Qeyd olunan məsələlər sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanunu ilə tənzimlənir. Həmin qanunun 4-cü maddəsində müavinətlərin növləri göstərilmişdir. Həmin müavinət növlərindən biri də 5-dən çox uşağı olan qadınlara verilən müavinətdir. Qanunda göstərilib ki, 5-dən çox uşaq dünyaya gətirib tərbiyə edən qadınlara uşağın sağ olması şərti ilə bu hüququn yaranmasına səbəb olmuş uşaq 1 yaşına çatdıqda artıq bu müavinət təqdim olunur. Hüquqşünas qeyd edib ki, 5-dən çox uşağı olan qadınlara müavinət uşağın 18 yaşı tamam olan ayın sonuna dək verilir. Onun sözlərinə görə müavinətin məbləği hər uşağa görə 105 manatdır. Tələb olunan sənədləri isə alət tərifi haqqında yerli icra hakimiyyəti başçısının inzibati ərazi dairələri üzrə və yaxud da sahə inzibati ərazi dairələri üzrə arayışdır.